Yəni onda birinci o sənin sual cavabından başlayaq. Deməli, öz olaraq kəşflər. Öz olaraq kəşfləri şərtləndirən amillər. Xoş gəlmək xanım, siz deyin mənə. Yəni səbəbləri də. Öz olaraq kəşflərin səbəbləri. Birinci növbədə Çin Hindistanda ticarət ərəblərin əlində idi və Kiçik Asiyadan və Suriyadan keçən ticarət yollarında isə Osmanlıların əlində idi həmin dövrdə. Deməli, Hindistanda ərəblər, Kiçik Asiyada isə, Konstantinopolda isə Bəli, Osmanlılar. Osmanlılar hakimiyyəti, yəni əllərində saxladılar və ağır vergi qoyurlar bunların üstünə. Avropalılar. Və Avropalılar alternativ yollar axtarmağa başladılar. Şərqə getirdiler. Aha, sonra? Sonra Avropada bayağıdan danışırdıq. Elə MT istehsalı genişləndi. Bəli, Avropada MT istehsalının genişlənməsi. Ticarətin inkişafı, pul, qızıla tələbat artdı. Ticarətin inkişafı, bəli. Sonra, dördüncü. Avropalılar özəl şərqdə ticarətdə birbaşa. Birbaşa ticarət etmək istəkləri. Bəli. Və oradan gələn gəlirə sahib olmaq istəyirdi. Ha, istəkləri. Bəs yaxşı, 16-cı əsrdə, Gözəl xanım, siz mənə deyin görüm. 16-cı əsrə qədər bu niyə gedib o yerlər təşkil edə bilmədilər? 16-cı əsrdən sonra kəşf eləməyə yəni bacardılar. Ona üçün onlara nə imkan verdi? Hansı texnik yeniliklər onlara imkan verdi ki, bunu eləsinlər? Onlarda birinci elə bir şey gəmilər. Bəli, o karavellalardı da. Uzaq dənizlər, gəmilərin olması. Bəli, karavellalar. Karavella nədir? Yüngül gəmilər. Yüngül yelkənli. Sürətli yelkənli gəmilər. Yelkənli gəmilər. Yelkənli gəmilər. Aha, sonra oğlu silahlar. Qutlu silahlar, sonra xəritələr kompasdan istifadə. Kompas, navigasiya sistemləri. Bəli, dəniz cihazları, bəli. Dəniz cihazlarının olması aydındır. Yəni, əsas uzaq səfərlərə ona görə çıxa bilmirlər ki, birinci səbəb budur ki, bunlarda xəritələr düzgün deyildi və cihazlar, yəni düzgün cihazlar yox idi. Bir şey deyim ki, hələ 16-17-ci əsrlərə qədər bunlar da Ptolomeyin hazırladığı xəritələrdən gedirdilər. Və siz baxsaq o dövrün mənbələrinə, hələ də bunlar Azərbaycan demirlər, deyirlər Albaniya, Midya, Şirvan demirlər, deyirlər Albaniya. Məsələn, biri belə yazır ki, Şirvan adlanan Albaniya ölkəsi. Məsələn, belə bu formada yazır da. Və yaxud da indi deyir, məsələn, Jean Chardin'in mən gündəliklərini oxuyuram, orada deyir ki, indi Azərbaycan adlanan keçmiş Midya əraziləri. Kim satır? Yəni, hələ də o Ptolomeyin hazırladığı. Məsələ ona görədir ki, Səfəvilər dövlətində Persiya adlandırırlar. Çünki həmin ərazidə əvvəllər Persiya dövləti olub. Persiya. Ona görə Persiya. Yoxsa o demək ki, o da Persiya dövlətidir, Pers dövlətidir. O mənaya gəlmir. Aha. Və deməli, xəritələrin, kompaslarının düzgün olmaması, düzgün dəniz cihazlarının olmaması olaraq uzaq məsafələrə getməyə imkan vermir. Düzdürmü? Bunlar da əldə edəndən sonra onlar getməyə başladılar. Yaxşı. Ən birinci mənə desin, görün Gülnarə xanım. Ümid burnunun kəşfi nə vaxtı? Kəşfi. Bəli, müəllim. Ümid burnunun kəşfi. 10 ilin bilmirəm axı mənim. 1487. 1487. 88. Gəlin onu mən xəritədə göstərim. Yəni, nə deməkdir? Bax, ümid burnu bura sayılır. Afrika, laf cənub səsə. Bəli, bəli, laf cənub səsə. Elə bir ki, o dördə bilmirdilər də ki, belə bir təsəvvür var. Ümid edirdilər də, oradan keçib gedəcəklər. Bəli, bəli, ümid edirdilər ki, buradan bu tərəfə yol olacaq. Şimdi çatır, yəni, onlar Avropalılar ümid edir. Buradan elə bir ki, Avropalılar maksimum tanıdığı ərazi, elə bir indiki, bax, Sierra Leone, Liberia, bax, bu ərazilər olur. Buradan o tərəf cənuba getməyirlər heç var. O dövrə qədər. Və ümid edirdilər ki, təxmin edirdilər ki, bu Afrikanı fırlanmaqla şərqə doğru getmək olar. Təxmin edirdilər bunu. Amma hələ dəqiq bilmirdilər ki, bu ola bilər ya ola bilməzlər. Yəni, bəlkə də getdi elə, axıra qədər quru getdi, heç oradan o tərəfə kesmək mümkün olmadı. Ona görə ən birinci kim gedib? Bartolome Diaz və gəlib çıxıb bax bu ərazilərə, Cənubi Afrikaya, buranı tapmaqla ümid burnunu kəşf edir. Düzdürmü?
1487-87. Aha. Bəs bunun nəticəsində nə baş verdi? Afrikanın cənubuna Hind okeanına keçdi. Bəli. Hind okeanına keçdi. Aha, Hindistana dəniz yolunun kəşf olunması, kəşf olunmasında bir önəmli addım atıldı. Yaxşı. Qaydaq təzələnir. Görkəmizə. Deməli, 1487-88. Bunu elib ki, Bartolomei Diyar. Portugaliya. Portugaliya. Bu belə. Sonra kim gəlir? Sonra kim gəlir? Kristofor Kolumb. Sonra gəlir Kristofor Kolumb. Aha. 1492. Bəli. Kristofor Kolumb. Bu nə istəyirdi bu? Hindistana gelip deniz yolunu keşfetmek istedi. Ve yerin küre şeklinde olması fikri. Bəli. Bəli, bu deməli yerin küre şeklinde olması ilə maraqlanırdı. Ve deyirdi ki, eğer yer küre şeklindədirsə, insanlar qərbə getməklə də gedib Hindistana çıxa bilərlər. Bilmirdi axı o tərəfdə bir kitab var. Ondan xəbəri yox idi. Elə bildi ki, boşluqdur, dənizdir ancaq. O dənizin üzərində qərbə doğrultusundan gedib çıxmaq olar. Bu barədə teoriya ilə sürmüşdü və İspan kralına bunu təklif eləmişdi. İspan kralı kömək istəmişdi və nəticə bəli. Kömək eləmişdi. Nəticədə qərbə doğru üzərək gedib Hindistana çıxmağa cəhd edən ilk Avropalı səyyah kim olur? Kristofor Kolumb. Kolumb olur, bəli. Və o gəlir haraları kəşf edir? Haiti adalarını kəşf edir. Haiti kəşf edir. Amma elə bilir ki, bura Hindistandır. Bəs kim müəyyən edir ki, bu ərazilər Hindistan deyil? Amerika Vespucci. Amerigo Vespucci. Onun adı ilə bu kitab adlanır Amerika. Amerika adlanır. 1504-cü illərdə. Aydındır. 99. Yaxşı. Gülnarə xanım, siz dediniz. Tünzalə xanım, siz deyin mənə görün. Bəs Hindistana gedən dəniz yolunu kim kəşf edir? Vasco da Gama 1498. Vasco da Gama. Vasco. Vasco da Gama. 1498-ci ildə, düzdürmü? Gəlin hara çıxır? Ərəb səyyahının, Ərəb deməli dənizçinin köməyi ilə gəlir çıxır. İbn Məcid. Bəli, İbn Məcidin köməyi ilə gəlib Hindistanın Kəlkütdə şəhərinə və orada Hindistan dəniz yolunu kəşf edir. Hindistan dəniz. Bəs məhz bu da Hindistanın müstəmləkə əsarətindən düşməsinin əsasını qoyur. Yəni sual kimi şərtlər. Hindistanın müstəmləkə əsarətindən düşməsinin əsasını nə qoydu? Hindistanın Vasco da Gama tərəfindən, yəni o yolu kəşf olunması. Aha. Sonra ilk dəfə dünya səyahətini kim edib? Qərbə doğru üzərək şərqdən gəlib çıxıb. Yəni. Fernando Magellan. Yəni, Fernando Magellan. 1519-cu ildə. 1519, 1520. Öz sağ gəlib çıxıb. Xeyr, öldürülür. Bəli, harada öldürülür? Üsyanda o. Üsyan yox, Filipin adalarında. Filipin adalarında yerli əhali ilə toqquşma nəticəsində öldürülür. Aha, bəs ikinci dəfə dünya səyahəti eləyən kim olur? İngilis olur, və Fransız olur. Del Camo. Drake. Frenis Drake. Drake boğazı deyirlər. Drake. Hə, Drake boğazı da var da. Həm Magellan boğazı da var, həm də Drake boğazı, hər ikisi var. Bu göstərir. Siz maraqlı göstərin. Yox. Maraqlı göstərin. Hem baxdım, baxdığımız gedir. Hə. Frensiz direkt, hər işi deməli dünya səyahət edib, yəni oxşar cəhətini düşərdilər. Gəlir indi böyük coğrafi kəşflərin nəticələrinə. Nəticələri nə oldu? İlk müstəmləkə işğalının əsası qoyulur. Hazıram, bura nəticələr. Birin siz deyin, hə, deməli müstəmləkə işğalları. Sonra Tüzalə xanım siz deyin. Böyük ipək yolu əhəmiyyətini itirir. Əhəmiyyətini itirir. Şərq dövlətlərinin iqtisadi tənəzzülünə səbəbdir. Bəli. Üçüncü Gülnara xan desin. Üçüncü. Gülnara yoxdur. Gülnara xanım yoxdur. Gülşah xan siz.
O da yoxdur. Onlar da məruz qalır. Xalqların bir qismi kölə vəziyyətinə salınır. Necə? Gülnara xan buradadır, amma səsi gəlmir. Bəli, müəllim, bəli. Sizdən soruşdum. Dedim ki, birin siz deyin. Bu nəticələrinin birin. Bak, birin dedi, Müslüman Məkən işğalları başlayır sonra. Biri dedi, Böyük İpək yolunun əhəmiyyətini itirir. Bu da düzdür. Üçüncü siz deyin. Xala məruz qalmış xalqlar kölə vəziyyətinə salınır. Bəli. Avropa və Avropa nədir? Amerika və Asiya xalqı. Amerika, Asiya, Afrika xalqları kölə olur. Qırğınlar baş verir, düzdür mü? Qırğınlar olur. Sonra dördüncü nə bəs? Avropanın özü üçün. Hansı? Avropada siyasi, iqtisadi, mədən cəhətdən böyük irəliləyişli fəaliyyətlər əldə edilir. Bəli, Avropada Avropa irəliləyir. İrəliləyiş, irəliləyiş baş verir. Yəni iki sivilizasiyalar qarşılaşması baş verir də. Bəli, Avropa irəliləyiş baş verir Avropada. Avropada belə demək mümkünsə əmtə istehsalı get-gedə artır, Avropa get-gedə varlanır və ədəd olmalıydı da o boyda ərazidəki ticarət yaranır. Dünya ticarəti. Bəli, qul ticarəti. Düz. Yox, dünya ticarəti. Yəni bir var ki, ancaq Avropanın daxilinə gedirsə, bir də bu qitələrarası ticarət. Yəni Amerikadan Avropaya, amma Avropadan Asiyaya belə bax bu formada ticarət yaranır və dünya ticarətinin mərkəzi Antwerpen şəhərinə. Antwerpen şəhərinə. Bayaq dedim də, müəllim mən bunu bayaq dedim. Və eyni zamanda dünya ticarətinin trafiki Aralıq dənizindən köçür hara? Atlantik okeanına. Əsas ora köçür. Aydındır? Dünya ticarətinin. Yəni dənizdən okeanlara. Bəli, dənizlərdən okeanlara köçür. Bəs salam, bu qədərdir. Amerika xalqları coğrafi keşfiyyat ərəfəsində bunları da oxuyarsınız. Yəni onlar da vaxtınızı itirməyin. Onlar da oxumuşum. Hə, əsas bunlar. Sonra, keçək indi Hollandiya. Hollandiya burjuva inqilabı.